İyulun 3-də Rusiya Federasiyası vətəndaşı Yunis Səfərovun Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevə və polis əməkdaşı Qasım Aşbazova qarşı törətdiyi məqsədyönlü şəkildə əvvəlcədən planlaşdırılmış terror aktı Gəncə ictimaiyyətini də hiddətləndirib. Bu hadisəni dövlətə qarşı terror aktı adlandıran gəncəlilər qeyd edir ki, Azərbaycanın çəkilənməsindən narahat olan qüvvələr var. Bu təkcə Elmar Vəliyevə yox. Bu bütün Azərbaycan xalqına, Gəncə cəmaatına atılan güllər. Bu siyasi aktdır. Bu siyasi göstərişdir. Bizi istəməyən qüvvələrin birbaşa təsir altında olan bir hadisədir. Hamıya məlumdur ki, Azərbaycan çiçəklənir, Gəncə şəhəri çiçəklənir, gözəlləşir. Görünür Azərbaycanın bu gözəlliyini, Gəncə şəhərinin bu gözəlliyini həzm etməyən qüvvələr var. Hər hansı vəsitə ilə Bu qüvvələrə qarşı bir mübarizə aparmalıyıq. Ziyalılar bildirirlər ki, hadisə ilə əlaqədar sosial şəbəkələrdə həqiqətə uyğun olmayan təxribat xarakterli məlumatların yayılması, ictimai rəyi çaşdırmaq, terrorçuluğu dəstəkləyən vətəndaşlar arasında dövlətin həyata keçirdiyi tədbirlərə inamsızlıq yaratmaq kimi fikirlər səsləndirən insanlara qarşı da ciddi tədbirlər görülməlidir. Acınacaqlı hal ondan ibarətdir ki, sosial şəbəkələrdə Xüsusilə Azərbaycanlardan kənarda yaşayan insanlar, Rusiyada, Almaniyada, Avropanın digər şəhərlərində yaşayan, ümumiyyətlə Azərbaycanla əlaqəsi olmayan insanlar bu məsələləri çox şişirdir, bu məsələlərə çox başqa bir don geyindirməyə çalışırlar. Çox təəssüflər olsun ki, bu insanlar silahlı qatili Mübariz İbrahimovla müqayisə edirlər, bunu bir qəhrəman səviyyəsinə qaldırırlar, Azərbaycanda stabilliyi pozmaq istəyirlər, çağırışlar edirlər, mitinglərə çağırırlar. Saytlarda, müxtəlif qəzetlərdə, televiziyada müxtəlif fikirlər söylənir. Ən əsası odur ki, o fikirləri söyləyənlər Gəncə ilə yaxından tanış deyirlər. Gəncədə gələn proseslərlə yaxından görüşmüyüblər. Ən ağrı odur ki, onlar Gəncədə heç bir şey eləmədiyi haqda, ancaq böyük işlər haqqında sözlər, fikirlər söylüyürlər. Bütün bunlar sözsüz ki, aranı qızışdırmaq, insanları bir-birindən qarşı qoymaqdır. Gəncə 88-93-cü illərdə bu hadisələrlə qarşılaşıb. O devirdə də bir qrup adamlar aləmi qarışdırdı, özləri sonra yoxa çıxdı. Mədəni İknəcadır, Fət Bayramov, Aytin Əhmədova, ATV Xəbər.